Salam əziz həm vətənnəmlərimiz, əziz vətəndaşlarımız. Belə belədir, eksklüziv və yaxud da təcili bir efirə çıxmaq və yaxud da sizə müraciət etmək ehtiyacı hardan irəli gəldi, onu qeyd etmək istəyirəm. Bayaq dostlarla biz elan oxuduq. Bilirsiz, Azərbaycanda kontaktom adlı insanlara keyfiyyətsiz məhsullar satan bir şəbəkə var və hər kəsə də məlumdur ki, bu şəbəkə də hansısa məmurların və məmur balalarının şəbəkəsidir və bu kontaktom Azərbaycana keyfiyyətsiz mallar satmaqla yanaşı insanları təngə gətirən, insanları bezdirən şəbəkələrdən biridir. Əgər biz bayaq oxuduq ki, demək bu kontaktom heç bir abır, həyə, əxlaq gözləmədən şəhidimizin evindən, şəhidimizin anasının fəryadına baxmayaraq, şəhidimizin anasının göz yaşlarına baxmayaraq kreditlə götürülmüş mebel dəstini şəhid ailəsinin evindən götürüb. Hansı ki, o mebel dəstinin üzərində şəhidimiz yatıb. Yəni əsgər gedib şəhid olana qədər, vətən uğrunda döyüşənə qədər Kontaktomun rəhbərliyi burada istievlərində oturub, bahalı maşınlarında gəzdiyi zaman onlara görə vətənin uğrunda döyüşən canından keçən, qan tökən və qanını tökən oğlun yatdığı çarpayını bu insanlar bu Nadey, bunlar insanlığı itirmiş insanlar, gəlib həmin evladın ana üçün bəlkə də son təskinli yeri olan bir çarpayıcısı, qoxsu hopmuş çarpayıcısını krediti ödəmir deyə götürüblər. Yəni bu bir biabırdçılıqdır, bu rəzalətdir. Yəni bu bir yana, yəni bunu indi bloqerlərdən biri işıqlandırıb və ictimai diqqət çəkib. El arasında məşhur bir ifadə var, deyir, üzrü aybından daha bətər. Yəni bunlar üzr istəməyə vəzinə gedib həmin ananın, həmin şəhid ailəsinin fərdlərinin əlinə, ayağına düşmək əvəzinə, onların ayaqlarını öpüb üzr istəməyə vəzinə, xalqdan üzr istəməyə vəzinə utanmaz, utanmaz turub bəyanat veriblər ki, bəs e, sən demə biz götürmək istəmirdi, şəhidin qayınanası dedi filan götürdük, kimin başını aldadırsınız? Bu nə nağıllardı, nə ayıbdı, nə razalətdi? Lap tutaq ki, şəhidimizin qayınanası dedi ki, gedin o çarpanı götürün və siz də deyirsiz ki, biz bağışlamışıq da krediti. Niyə götürürsüz? Və götürməyə gedəndə anası görürsüz, etiraz edir, ağlayır və sizin Sizə yalvarıram ki, balamın qoxusu Hopan çarpayıya dəyməyin. Bu qədər mi vicdanınızı itirmisiniz? Ya mən burdan Elnur Allahverdiyev adlı bir deputat var. Bu kontaktomun sahiblərindən biridir. Hansı ki, zamanında mən bu üzügözü bəzəhli bəyi tənqid elədiyimə görə, koronavirus dövründə işçilərini zorla işə gətirdiyinə görə, tənqid elədiyimə görə bizim də ailə üzvlərindən birini işdən qovmuşdu. Və bu adam utanmaz, utanmaz parlamentdə oturur. Şəhid ailəsinin evindən şəhidin əşyasını götürəcək əxlaqda olan adam parlamentdə otura bilməz. Bu əxlaqın sahibi olan insanlar Azərbaycandan pul qazana bilməz. Yəni mən bütün xalqımızı kontakt etməyə, boykot etməyə çağıram. Onlardan heç bir mal almamağa çağıram. Ümumiyyətlə ora girməməyə çağıram. Qoyun bizim şəhidimizə hörmətsizlik edən bir qurum Bu hörmətsizliyin cavabını xalqdan alsın və ümiyyətlə oradan kredit götürən, tilən götürən heç kim oların kreditini verməsin. Qoy getsinlər o xarab-xurab mallarının e, belə deyək, qarşılığını o məmur atalarından alsınlar. Yəni bu nə ayıbdı, nə rezaletdi. Gedib üzr istəməyə əvəzinə mən Elnur Allahverdiyevə səslənirəm burdan. Bizim Yasamalın deputatıdır. Yaxşı, sənə baxırsam, cənab deputat oğul o şəhid Adilov Şirəli sən burada rahat yaşayasan, sənin evlədlərin rahat yaşaya, sənin şərikliyin və sən rahat xalqi tələyəsən deyə orda canından keçib. Yəni bir çarpağıya dəymədi bu. Yəni mən bunu rəzalət hesab eləyirəm. Mən bunu biabırdçılıq hesab eləyirəm. Mən Yeni Azərbaycan Partiyasından da bu məsələyə reaksiya gözləyirəm. Əks təqdirdə mən ə e, yen Azərbaycan partiyasının da şəhidlərə laiqi qiymət vermədi e, qənaətinə gələcəm və e, belə deyək bu fikri də hər zaman təbliğ eləyəcəm. Yəni e, bir daha mən burdan çağırış edirəm vətəndaşlarımıza, insanlarımıza, bu kontaktomla yaxından, uzaqdan əlaqəsi olan hər kəsə, mətbuat, media işçilərinə, medyaya, bunlardan reklam alan, reklam verən medyaya, bunlarla bütün əlaqəni kəsmək lazımdır. Şəhidinə hörmət eləməyən Eləmi yenə biz də hürmət eləməməliyik. Bu adamları biz o qədər e, belə də ictimai qınağa məruz qoymalık. Adamlar burdan çıxsınlar, getsinlər. Bizim şəhidimizin anasının gözünün yaşına baxmayara, onun evini talayan, onun evini çapan bir şirkət və yaxud onun rəhbərliyi bu vətəndə, bu millətdə yaşamaq və belə deyil, də bu dövlətdə yaşamaq üçün mənəvi haqqı yoxdur. Mən güman eləyirəm ki, mənim bu çağırışma digər vətəndaşlarımızla qoşulacaq, digər siyasi partiyalarda mövqe bildirəcək. Biz bu gün e, bu belə deyək, hərnəmiş tırnaq arası sahibkarlara yerlərini göstərməsəy, sabah heç kəs bizim şəhidimizə hörmət qoymayacaq, şəhid ailələrinə hörmət qoymayacaq. Odur ki, mən bu rəzalətə görə Kontaktomun dərhal üzr istəməyini tələb edirəm, onun rəhbərliyinin üzr istəməyini tələb edirəm və bu biabırdçılığın başında kim durubsa, qərarı kim veribsə, o işdən qovulmasını tələb edirəm. Ümumiyyətlə mən buradan elə Vergilər Nazirliyinə də Çağırış eləyirəm ki, bizim bu kontaktomu yoxluyun görək bu cəmiat bir telefonu gətirə bilmir. Bula yüzlərlə, minlərlə telefonlarla gətirirlər. Hər şey satırlar, hər şey gətirirlər. Milyonlar qazanırlar. Nə qədər vergi verirlər ölkəyə? Yəni bu bu e, belə deyəsə sayğısız şirkəti boykot eləməyə, bütün xalqımızı boykot eləməyə çağırıram. Təşəkkür edirəm diqqətiniz üçün. Allah razı olsun.